Ha, yox, yox, mən bunun kosmetikası çoxdur, qaqa. Bunun belə o deyən qiymətlə yox. Bunun maksimum 2000, 2200-dən vermək olar. Yəni ilkin ödəniş. Çəkirsən, məzələnirsən. Salam əziz qardaşlar. Belə bir çeşka çıxartdıq satışa. Əla vəziyyətdə deyəcəm, amma əla vəziyyətdə deyil, yalanı yoxdur. Kosmetikalıq işi var. Bufer qabaq yüngül toxunub, buferi dəyişib qoyublar, 2000-ci ilin buferidir. Arxası da 96-nın buferidir. Yəni köhnə buferidir. Belə kosmetikaya eləsən sürmək olar, amma qiymət də ucuzdur, əziz qardaşlar. Nağdı qiymət 5800. Sonu da 5800. İlkin ödənişlə də 2000-dən eləmək olar. Yəni 2000 ilkin ödəniş gətirib götürüb sürüb apara bilərsiniz. Nə ətrafı çək. Biraz bu kapotun üstü də belə bozarıb. Yəni belə şeylərdir. Başqa heç bir şey yoxdur. Əziz qardaşlar, bunun son ilkin ödəniş 2500, nağdı qiymətdə 58. Profildə nömrəmiz olacaq. Buyurub əlaqə saxlayasınız. Bir də pula ehtiyacınız varsa, öz idarə etdiyiniz avtomobili də gətirirsiniz, bizdə kreditə salırsınız, maşın özünüzdə qalır, xırda-xırda aylıqlarını ödəyirsiniz. Rayon, şəhər fərqi yoxdur. Azərbaycanın Luboy regionundan əlaqə saxlaya bilərsiniz. Sağ olun, əziz qardaşlar.